Salam kanalıma hoş gelmişsiniz. Bugün size kışa hazırlık videosu çekirəm. Düşünürüm ki bir çox hanımın faydalı bir video olacak. Kışa pomidoru, biberi, badımcanı necə saxlayıram? Sizinle onları bölüşeceğim. Başlasın videomuz. Bugün size yine kışlıqlarla bağlı kışda meyveleri, tərəvəzləri, pomidoru, biberi, badımcanlı, göyəmi necə saxlayıram, onlarla bağlı bir video çekip bölüşeceğim. Demek ilk evvel göyəmdən götürüm. Göyəmdi, zoğaldı, mən onları kışa necə saxlayıram, onu göstereceğim size. Yəni bir çoxunuz indi hal-hazırda kompotlar bağlayır. Bu isti havalarda kompot bağlamaq, havada olan 40 dərəcə isti ilə bərabər, bir də qazın qabağında qalıb o istidə kompot bağlamaq böyük çətinlikdir. Amma mən elə eləmirəm, kompot bağlayıb bankaları yığmıram. Mən bu meyvələri paketlərə yığıb soyuducuya qoyuram. Qışda çıxardıram, bir paket meyvəni atıram suya, buzdu-buzdu. Üzərinə şəkər tozu əlavə edirəm, qaynadıram, kompot olur. Məncə daha elə rahat olur. Ona görə mən belə hazırlayam. Göyəmləri yudum yaxşı-yaxşı, çöplərini təmizlədim. Mənə lazım olacaq qədər, yəni bir paketdə bir kompot üçün mənə nə qədər lazım olacaqsa o qədər tökürəm. Yadınızdadırsa, əvvəlkilərdə malina, smarodina zad qoyanda onları ayrı-ayrı dondururdum. Sonra yığırdım paketlərin içində. Amma bu göyəmdə elə ehtiyac yoxdur. Çünki bunu buzdu-buzdu çıxardıb kompot eləyirdim. Dənə-dənə olmağı mənə lazım deyil. Baxın, belə yığdım. Yastılaşdım, havasını çıxardıram. Ağzını yaxşı-yaxşı bağlayıram. Qışda qoyuram məndə marazlıqaya, dondurucuya. Qışda istədiyimi də çıxardıram. Qoyuram qazanın içərisində. Üzərinə su əlavə edirəm istədiyim qədər. Üzərinə də şəkər tozu əlavə edirəm zövqə görə. Baxın belə. Zoğalı da belə saxlayıram. Göyəmlərimi yığım. İndi sizə badımcanı qışa necə saxlayıram. Məsələn, biz tərəflərdə qıyma badımcan, badımcan dolmasını biz tərəflər qıyma badımcan deyə keçir. Orada biz badımcanı qızardırıq. Kal badımcanı, qaynamış badımcanın içərisində yox, qızarmış badımcanın içərisində yığırıq əti qiyməni. İndi onun üçün pomidoru, biberi, badımcanı qışa necə saxlayıram, onu göstərəcəm sizə. İndi göyəmlərimi belə paketləyim. Sonra keçək badımcanı. İndi keçirik badımcanlarımızı hazırlamağa. Demək, badımcanları yudum. Yəni, badımcan dolması üçün necə badımcan seçiriksə, elə badımcanlardır. Nə çox iri, nə çox balaca badımcanlar. İndi nə edirəm? Badımcanları yumuşam. Alacalı soyuram. Yəni, oradan buradan soyuram. Baxın belə. Ortasına bir belə kəsi atıram, dərin kəsi atıram, amma bu tərəfdən çıxmır. Baxın belə şəkildə. Bir də bıçağın ucu ilə dəliklər atıram. Qoyuram qabımın içərisinə. Birini də göstərim sizə. İndi badımcanların hamısını belə soyum, göstərəcəm sizə nə edirəm. Belə alacalı soyudum, kəstim, indi duzluyuram yaxşı-yaxşı hər yerlərini. Bütün badımcanları duzlayacağım. Belə acı suyu çıxacaq tamamilə. Qoyuram acı suyu çıxsın. İndi biberlərin də bu hissələrini kəsirəm, içini çıxardıram, biberlərdə baxın içini boşaltdım, bıçağın ucu ilə dəldirəm belə, biberləri də hazırlayıram, badımcan dolması için. Yəni bu zövqə görə də mən hər dəfə 5-dən 6-dənə biber qoyuram, 10-dan 12-dən badımcanın yanına. İndi 10 pomidorun da necə saxlayıram, onu da göstərəcəm. Biberləri də belə hazırlayıram, sonra duzlayacağım, biberləri də duzluyuram. Sonra badımcanlarla bərabər bunları yuyub, yağda qızardacağım. Qoyuram kənara, biberlər də suyunu biraz bıraxsın.
İndi bu qıyma badımcan için, yəni badımcan dolması için olan pomidorları necə qoyuram? Yəni qış pomidorundan qoymuram. Yəni 3 bacıt dolmasıdır. Yəni pomidor, badımcan, biber. Pomidorları necə qoyuram mən? Pomidorları qızardıb eləmirəm, çalçalı qoyuram. Özü belə bütöv-bütöv yudum. Pomidorları məsələn neçə dənə işlədəcəmsə, məsələn bir dəfə üçün 5 dənə pomidor işlədəcəmsə, pomidorları bütöv-bütöv, kəsmədən, dəlmədən, bir şey eləmədən yığıram. Buzdolab paketlərini içərisinə. Məsələn, mən 5 dənə qoyuram hər dəfə dolma bişirəndə. Baxın, 5 dənə belə qoydum. Havasını alıram. İşlədəndə necə işlədəcəm? Bunları çıxardacağım, elə buzdu-buzdu. Qapaq hissəsini belə kəsəcəm, içini oyacam. İçini əti doldurub qoyacam badımcanlarımın yanına. Yəni, bir az 5-10 dəqiqə çöldə saxlayandan sonra istifadə eləmək rahatdır. Havasını yaxşı-yaxşı çıxardım. Bunlar da badımcan dolmasının, qeymi badımcanın pomidorları. Qoyuram marazilkaya. İndi badımcanları, biberləri yaxşı-yaxşı axar suda yuyuram. Duzlarından təmizləyirəm. Çünki bu acı suları çıxdı badımcanların. Tavamın içərisində kərə yağı əlavə edirəm. Badımcanları, biberləri kərə yağında yaxşı-yaxşı hər tərəfə qızarana kimi qızardacağım. Biberlərimizi qoyuruq soyumağa. Əməlli başdı. Soyumalıdır, bumbuz olmalıdır. Ondan sonra paketlərə yığıb qoyacağıq marazilkaya. Badımcanlarım, biberlərim soyudu. İndi bunları yerləşdirirəm. Demək, sayı sizdən asılıdır. Mən hər dəfə 11-11 qoyuram. 11-12 qızardıb soyutduğum badımcanları belə sırayla yığıram. Buzdolabı paketlərlə. Pomidoru gördünüz ki, ayrı qoydum. Pomidoru bundan bir yerdə qoymuram, amma biberi birlikdə qoyacam. On bir ədəd qoydum. Üzərinə də 5 ədəd, 5 ədəd biber yerləşdirirəm. Altı biber yerləşdirirəm. Baxın belə. Qışda hazırlayan vaxt, bişirəcəyiniz vaxt yəni. Bunu çıxadırsınız marazilkadan, qoyursunuz çöldə, adi belə paketin içərisində. Siz ətini bişirənə kimi, hazırlayana kimi bunların buzu açılır. İndi A havasını çıxardıram. Ağzını yaxşı-yaxşı bağlayıram.
İçərisində hava qalmasın. Baxın, belə şəkildə qoyacağım marazilkaya. İndi sizə soyuducu necə saxlayıram qışlıqlarımı göstərəcəm. Mənim soyuducum 4 qapılı soyuducudur. Məndə 2 marazilka var. Mən bir tərəfini ancaq ayırıram ətə, toyuğa, balığa. Yəni gündəlik istifadə etdiyə. Gündəlik istifadə edəcəklərmi? Yəni hər gün açıb bağlanacaq tərəf bu biri tərəfdə istifadə edirəm buranı. Amma qışlıqlarımı bu tərəfdə saxlayıram. Demək, yuxarı hissədə badımcanlarımı saxlayıram. Bax, bunlar ləvəngi badımcanlardır. Ləvəngi üçün olan badımcanlardır bunlar. Yuxarı hissədə ləvəngi badımcanlarımı, qeymə badımcanlarımı saxlayıram. İkinci polkada meyvələrimdir. Malina, smarodina, çiyələk, sonra zoğal. Bunları saxlayıram. Hələ davamı da gələcək, dolduracağım. Üçüncü polkada isə hamısı pomidordur. Yəni, hazıra doğradığım pomidorlar da var. Altta baxın, biberlilər var, sadələr var, çığırtma üçün olanlar var, dolma üçün olanlar var. Yəni, hələ bu da dolmayıb, tam dolacaq. İnşallah qışa kimi. Mən belə saxlayıram. Yəni, pomidoru meyvəyə, meyvəni badımcana qatmıram. Hərəsini ayrı-ayrı polkalarda saxlayıram. İndi pomidoru, biberi qışa necə saxlayıram, yeməklərə, supa, pomidor yumurtaya necə əlavə edirəm, sizə onu göstərəcəm. Demək, pomidorları belə yudum, biberləri də yumuşam. İndi pomidorların qabığını soyacam. Əslində, üzərlərinə qaynar su, arxa hissəsini belə çərtib, üzərinə qaynar su töküb, qabığını asanlıqla soymaq olar. Mən həm isti suya girsin, həm marazilikaya girsin istəmirəm. Ona görə sadəcə ilə asta-asta bütün pomidorları nazi-nazi qabıqlarını soyacağım. Kim qabıqlı istəyirsə qabıqlı da qoya bilər. Amma mən yeməkləri pomidorda da həmcə soyduğuma görə soyuram qabıqını. Pomidorun qabığını soyacağım. Biberlərin də çöplərini təmizləyəcəm. Bu o qədər də yaxşı pomidor döyüldü, əlimdəki pomidor. Ağağı çox var. Nazi-nazi soyuram. Pomidorların hamısını soyuram. Pomidorları belə soyacağım. Biberlərin də baş hissələrini çıxartacağım. Baxın belə. Birini də göstərim. Çöpündən tuturam. İçəriyə doğru itəliyirəm. Baxın, artıq hazırdır. İndi mən pomidorları, biberlərini hamısını təmizləyim. Sonra nə edirəm, sizinlə də bölüşəcəm. Hamısının qabığını soydum. İndi başlayıram xırda-xırda doğramağa. Yeməyə pomidor necə doğruyuruq? Və yaxud da pomidor, yumurta içi pomidor necə doğruyuruqsa, kubik-kubik şəkildə hamısını doğrayıb bir qabın içərisində yığacam. Biberləri də ayrı doğrayıb yığacam. Yarısına biber qatacam, yarısına qatmayacam. Yəni, qışda boz başa zədə əlavə edəyəndə biber lazım olmur. Amma supa,
pomidor yumurtaya biber lazım olur deyə yarısını biberli edirəm. Mən yarısını bibersiz. Doğradıqca əlavə edirəm qabımın içərisinə. Bunların hamısını belə doğradım. İndi keçirəm biberlərə. Biberləri də xırda-xırda kubik-kubik şəkildə doğrayıram. İçlərini çıxardaraq. Ağ yerlərini çıxardıram. Belə şəkildə doğrayıram. Xırda-xırda kubik-kubik. Ayrı qabı əlavə edəcəm. Əvvəl pomidordan biraz boş qoyacam. Sadəcə pomidor. Qalanına isə biber qatacam. Pomidoru belə doğradım, hamısını qəşəng kubik-kubik doğradım. Suyu da var içində, baxın. Yəni pomidorun öz suyu da var. Suyuna da dəymədim. İndi bu buzdolab paketlərinə başlayacağım yığmağa. Nə qədər işlədəcəksiniz? Yəni siz yeməyə nə qədər pomidor tökürsünüz, əlavə edirsiniz? Ona görə əlavə edəcəm. Məsəl üçün bozbaş pişiririksə nə qədər tökürüz, su pişiririksə nə qədər tökürüz, ona görə bölüşdürəcəm. Baxın, mən 2 çömçə töktüm. Amma pomidor yumurta olanda ona biber də qatacam. Ola biraz çox tökəcəm. Baxın, boş pomidoru belə nazik şəkildə. Belə həm yayıram, az yer tutsun. Həm də lazım olanda tez ərisin mənə lazım olanda. Baxın, belə şəkildə yaydım. Biraz boş qalır. Baxın, içərisində hava qalmadı. Görünür hər halda, hə? İndi ağzını düyünləyirəm. Baxın, belə şəkildə qalmalıdır. İndi üst-üstə belə yığacam. Həm soyuducuda az yer tutur, həm də açanda tez əriyir. Yenə əlavə edirəm. İndi biberlə də necə edirəm, onu da sizə göstərəcəm. Yəni, qışda yay pomidorunun dadını almaq istəyirsinizsə yeməklərdən, bu super olur. Mən qışda heç pomidor almıram deyə, o pomidorları biz sevmirik deyə. Belə çoxlu hazırım. Həm az yer tutacaq, indi mən sizə soyucuza da göstərəcəm nə qədər yer tutdu. Lab az-az da qoya bilərsiniz. Çox bu qədər istəmirsiniz, lab az-az da edib qoya bilərsiniz. Yəni, bir çömçə də töküb qoya bilərsiniz. Əsas havasını yaxşı çıxardım. Şimdi hava qalmasın. Mən illərdir belə hazırlayıram. Yəni, heç vaxta problem olmur. Xarab olmaqdır, nə biləyim, dadı dəyişməkdir. Elə bir söhbət yoxdur. Yəni, necə qoyuramsa pomidoru, nə dadda qoyuramsa, o dadda da pomidorlarımı götürürəm. Yəni, azlığı, çoxluğu əlavə eləmək sizdən asılıdır. Sadə pomidorlarım artıq hazırdır. İndi keçirəm biberli olanlara. Doğradığım biberi əlavə edirəm pomidorların üzərinə. Biz biber çox sevirik. Yayda da, qışda da çox istifadə edirik bütün yeməklərə. Ona görə bir bol biberli. Bir hissəsində bol biberli hazırlayacağım. Bunu qırmızı biberlə də, yaşlı biberlə də, nə iləsə var, eləmək olar. İndi biberlərini yığıram paketlərə. Bunları biraz çox qoyacam. Çünki əsasən pomidor, qışda pomidor yumurta üçün daha çox istifadə edirik. Thank you.
qırmızı biberlər belə yığıram. Bir də qışda toyuq çıxırtma hazırlayanda pomidor lazım olur. Onun üçün pomidorları necə saxlayıram, onu da sizinlə bölüşəcəm. Pomidorları yumuşam, dilimləyirəm. Çıxırtmanın üzərinə necə qoyuruq pomidorları. Baxın, belə dilimlədim. Belə şəkildə pomidorlarımı yığacam kuloklarım içərisinə. Məsələn, neçə dənə lazım olacaqsa da mənə. İndi hər kəs bilir ki, nə qədər yemək pişirir, nə qədər qoyur üzərinə, çırpmanın üzərinə nə qədər pomidor qoyuram. Onu hər kəs özü bilir, öz pişirəcəyi yeməyə görə. İstəyəndə 2 paket çıxardın, istəyəndə 1 paket çıxardın. Əsas havasını yaxşı çıxardıram. Belə məsələn, hər dəfə evə bazarlıq edəndə, pomidorda dalanda belə hər dəfə bir-ikisini edib marazilkaya qoyanda, xalcaya qoyanda qışda qabağımıza çıxır. Qışda bitsin, çox-çox rahat olur. İnşallah Allah can sağlığı versin. Qışda işlədəndə də sizə göstərəcəm ki, necə işlədirəm bunları, yayda hazırladığım pomidorları, biberləri necə istifadə edirəm. Baxın belə, qoyuram bunu marazilkaya.